Əhməd Sadə Rahi Şirxanlıoğlu, Ağdam rayonu Sərzəli kəndi. Talışda döyüşdə olmuşam. Sonra Madagezə, sentyabrın 27-si. Siz əsgər idiniz yoxsa? Yox, müddətdən artıq manqa qalan kiçik savaş Əhməsi. Hansı ərazidə yaralandınız? Su qovuşanda. Mühəndis işləri görəşim. Nima? Bəli, bəli. Mən istəyəcəm çədim, bəli. Mühəndis işləri görürdü ki, minamiyyot elə bir ki, minə sahəsinin yerini dəyişmişdi. Elə bir şey düşmənin atdığı minamiyyot nəticəsində minə sahəsindən elə bir şey minə yerini dəyişmişdi. Orada meşə olduğuna görə elə bir ki, üstü maskalamışdı. Yani onunla da şey düşmüşəm. Sizinlə bərabər nəsə nə var? Öz şəxsiyyətimiz idi, məndən arxada idi. Olaraq xeyr. Bəli, bəli. Və nəticədə nə baş verdi? Nəticədə heç nə, ayağım düşdü minə, bölü komandirimiz, bir dənə iş yoldaşım vardı, Qəmbərli Xəyəm. Yəni əraziden çıxartdılar, iş tibbi yardım elə bir şey keçirdilər, apardılar Naftalan. Naftalandan Gəncəyə, orada pres olandan sonra köçürdülər şey, Ağcabədiyə. Sonra təxliyə olanla Şəmkirdən olmuşam. Minəyə düşən kimi qılçım üzmüşdü. Yəni, bir də elə bir şey əylən zaman olmuşdu, sifətim yanmışdı, gözlərim. Hər səbəb 3 gün, 4 gün gözlərim görmədi. İndi yaxşıdır. Bəli, gözümdə elə bir şey qəlpəcət var, daş var idi, çıxartdım. Döyüşdə yəni o qədər yəni bölümümüzdə şəhidlər, yaralılar. Mən özüm istehkamçı idim, yəni minə düşənləri çıxardırdıq da biz. Adətən məsələn döyüşdə kesiz asırdıq. Yəni siz Şuqaniyə söhbəti deyirsiniz, yəni mən düşməmişəm. Yəni özümü itirməmişəm də, yəni düşdüyüm an, nə bilim, ücəlisi qospitala kimi, yəni hər şey yadımdır. Yəni hətta belə, yəni özümü itirmədim, sifətim elə bir şey qızışdı həmənə. Yəni əlimi tutdum, ocuma şey görüm, gözüm görür, əllərim doldu qanla. Elə bir şey, sonra gördüm ki, gözüm görür. Ondan sonra mərazidən çıxandan sonra üzümü yudular, üzüm görünürdü deyən, ta çox qoymadım da yiyorlar. Yəni gözlərim canım, hamısı, yəni hamısı yadımdır. O qədər mən özüm ərazidən adam çıxartmışam ki, yəni yaralı, ondan sonra minə düşən, yəni belə deyək də, yəni qorxu hiç olmuyor ki, mən orada özümü itirəm və yaxud da ağlanmacaq, yəni elə bir şey olmuyor. Ərazidə mənim bölü komandirimdən, manqa komandiri yoldaşım var. Elə bir ki, ərazidən çıxartdılar, iynə vurdular, ondan sonra ikinci tibbi yardım göstərdilər. Döyüşə girirdik, elə ümumiyyətlə birinci döyüşdə. Yəni hamının məqsədi, yəni torpaq almaq idi. Yəni hamının məqsədi irəli idi. Yəni arxaya çönüb baxma belə söhbəti yox idi. Yəni birinci döyüşdə biz özümüz mühəndisi keçid açırdıq. Ərazidə minə təmizləyirdik. Yəni pomuz nəticəsində keçid açdıq. Yəni hamının bir məqsədi var idi, irəli torpaq. Bəli, onu da Allah rəhmət eləsin şəhidlərimizə. Şəhidlərimizin nəticəsində, yəni istədiyimiz nəticəyə nail olduq. Yəni, Allah rəhmət eləsin şəhidlərimizə, şəhid ailələrinə, analarından ayağından öpürəm və atalarının əlindən. Allah rəhmət eləsin, səbir diləyirəm. Bilirdim oğlum ön cəbhədə bir döyüşür. Həmişə hazırdım. Bilirdim ki onun axırı erməni qarşısındadır. Ya şəhid ola bilər, ya ayağını itirə bilər, ya gözünü itirə bilər. Düzdür, hadisəni eşidəndə mən də həyəcanlandım. Şəkərli adamıdım, şəkərim qalxdı. Amma vətən uğrunda idi. Fəxr eləyirəm ki mənim də balam, o biri oğlanlar onlar vayenlilər kimi döyüşüb, vətənimiz uğrunda olub. Mən fəxr eləyirəm. Fəxr eləyirəm prezidentimizlə, düşməndən torpağımızı azad elədi. Bütün şəhidlərə Allah rəhmət eləsin. Qazilərin canını sağ eləsin. Onların anaları qarşısında baş əyirəm. Fəxr eləyirəm ki, belə bizim oğlanlarımız var. Mənim 3 qızım var, 1 oğlum. Bu oğul övladınız müddətdən artıq hərbi xidmətə yazılanda siz bunun üçün narahat oldunuz? Oldum, bəli, oldum. Amma dedi ki, mən gedirəm, vətən üçün gedirəm, vətəni qoruyacaq. Alnımıza dedi, nə yazılıbsa ana, o olacaq. Narahat olma. Şükür, bir elə döyüşdə heç nə olmadı. Döyüşdən sonra qəzadı da oldu. Noyabrın 13-də müharibə, hə, qutarandan sonra. Elə biz hamımız vətəni sevirik. İstəyərik ki, torpaqlarımız həm məsələn azad olsun, rahat yaşayaq. Düşmən almışdı, torpaqlarımızı almışdı.
yeznəmə xəbər vermişdilər. O mənim yeznəmdir. O gizdin getmişdi. Nə heç birimizə deməmişdi. Nə atasına, nə mama. Sonra özünün ağlı başına gələndən sonra da, şu üstünə gələndən sonra deyib ki, oy anama özüm deyim. O zəng gələr, dedi ki, ana yıxılmışam, demədi daha. Miniyə düşmür, dedi, ana yıxılmışam, əyğim topuqdan qırılıb. Sonra eşitdim ki, bəs əyğim mini aparıb. Getdik, qoymadılar görüşməyə. Evə gələndən sonra gördüm. Nə atası, nə mən. Həmən gecə səhərəcən yatmadıq. Birimiz çıxdıq, birimiz gördük. Dedim, Allah, görün nədir bu? Elə səhərə demək olmuşmuş. Səhər də eşitdi ki, bəs olur. O döyüş müddəti də gündə bir dəfə zəng eləyirdi. Bilirdi ki, narahatam. Bir dəfə də olsa zəng eləyirdi ki, ana, yaxşıyam. Həmən günü zəng eləmədi, gün ortadan sonra idi. Zəng eləmədi, dedim ki, görürsən, zəng eləmir ki, anam narahatdır. Demək olmuşmuş. Xidmət eləyən əskərlərə deyərəm ki, Allah canlarını sağ eləsin, özlərin qorusun, sağ canları olsun. Qazi analarına da, nə deyim, səbir diləyirəm. Səbirli olsun, balalarına Allah şəfa versin. Vətənimiz uğrunda olub, biz başımızı dik tutmalıyıq, fəxr eləməliyik balalarımızın.